Bizim siyasetimiz bir mənalıdır, bizim irademiz qətidir. Biz her zaman olduğu kimi Azerbaycan halkının problemlerini hallederik ve halledeceğiz. Ve indiki vəziyyətdə, koronavirus dövründə Azerbaycan devletinin adımları bir de onu gösterir ki, bizim için Azerbaycan halkının sağlamlığı, təhlükəsizliği, rifahı her şeyden üstündür. Ve buna nail olmak için biz istenilen adıma gideceğiz. Bakı şəhər Xətai rayon 171 sayılı tam orta məktəbin 6-cı sinif şagirdi Cabbarlı təvəkkül. Mən sizlərlə ölkəmizdə yayılmış bu epidemiya ilə bağlı öz düşüncələrimi bölüşmək istəyirəm. Dünyanı ağışına alan bu koronavirus adlı bəla doğma vətənimiz olan Azərbaycandan yan keçmədi. Biz bununla savaşmalıyıq. Necə? Savaş təkcə silahlarla olmur. Bir baxın. Həkimlər cəsurcasına öz sağlamlıqlarını risk atıb necə fədakarlıqla xəstələrinin dadına çatır, öz işlərini necə vicdanla, məsuliyyətlə yanaşır. Olsun polislərimiz, aylarla əhalinin sağlamlığını düşünərək onları necə nizam intizama yönəldir. Bu işlərində hətta onlar daim xoş məqamlarla üzləşmirlər. Tənqid yeri gəldiyi də vətsiz, məsuliyyətsiz, cahil insanlardan təhqir eşidirlər. Amma polislərimiz yenə də bu savaşı yarım buraxmırlar. Var qüvvələr ilə səbirlərini basıb, o insanları belə sağlamlıq savaşında sağ çıxarmağa çalışanlar və bunu mütəşəkkül şəkildə bacarırlar. Bunlara misal olaraq, bu çətin gündə durmadan işləyən, neçə-neçə dövlət qurumları və kollektivlərini çəkmək olar. Gömrük çalışanları, hərbiçilər, səhiyyət xidmətləri və s. Məhər onlar bu savaşda bir dənə də olsun güllə atdılar. Xeyr, onlar canlarını atdılar ortaya. Bizlər üçün, sağlamlığımız üçün. Əziz dostlarım, yaxınlarım, əzizlərim, gəlin bir də savaşa. Tam mübarizliyi göstərək, onlara kömək olar. Necə? Evdə qalmaqla, qaydaları pozmamaqla, dövlətin bizə yaratdığı onlayn sərayətdə olan dərslərdən geri qalmayın. Çünki bu dövləti, gələcəyi bizlərik. Bu dövlət bizə əmanətdir. Cahil qalmayın. Dövləti gələcəkdə də bu kimi savaşlardan qalib çıxarmaq üçün oxuyaq, öyrənək, savadlı olaq. Sağlamlığımızın qeydinə qalın, evdə qalın, təmizliyə riayət edin və dualar edin. Ölkəmizin başından bu bələlər əksik olsun. Çünki bu savaş duaların qəbulu ilə qazanılır.